cavab versin. Əsas söhbət də odur ki, zəmanə ilə ayaqlaşmağı bacarmağa gələ biləsin. Onun övladlarının bu işlə anlayışı olsalar da, onlar ataları kimi bu işlə deyil, başqa işin dalıyca gediblər. Amma usta əminliklə qeyd etdi ki, onun az yaşlı nəvəsinin bu işə hədsiz marağı var və o inanır ki, gələcəkdə nəvəsi onun işini davam etdirəcək.